Qazaxda dələcüzlük edən 2 nəfər saxlanılıb. Qaşıq satmaqla dələcüzlük etmək istəyən Axsafa sakinləri olan 57 yaşlı Hüseyn Nuriyev və 60 yaşlı Məzahir Mirzeyev asan qazanc əldə etmək istəyiblər. Qazaq sakinlərinin 400 manat pulunu mənimsəyən şəxsləri rayon polisi növbəti çirkin əməllərini reallaşdırmağa mane olub. Qazaq sakini rayon polis şöbəsinə ərizə ilə müraciət edərək 2 nəfər naməlum şəxsin onların mağazasına daxil olaraq dələcüzlük yolu ilə 250 manat mənimsədiyini bildirib. Müraciət əsasında araşdırmalara başlanılıb və hər iki şəxs isti izlərlə saxlanılaraq şöbəyə gətirilib. Araşdırmalar zamanı müəyyən edilib ki, həmin şəxslər Qazax şəhər ərazisində daha bir ticarət obyektinə daxil olub, oradan da eyni üsulla dələcüzlük etməklə 150 manat pulu ələ keçiriblər. Saxlanılan hər iki şəxs əməlini etiraf edib. Onların dələcüzlük yolu əldə etdikləri pul, eləcə də cinayətə istifadə etdikləri qaşıqlar üzərlərindən aşkar olunaraq maddi sübut kimi götürülüb. Saxlanılan şəxslərin hər iki şəxsin digər şəhər və rayonlarda analoji cinayətlər törətməsi istisna olunmur. Odur ki, bu şəxslərin əməlinə zərər çəkənlər varsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə və ya yaxınlıqda yerləşən polis bölməsinə müraciət etmələri tövsiyə olunur. Nuriyev Hüseyn, mağazına girdim, əlimdə qaşıq, mən satıram. Bu gəldi, neçə satsın 100 manatı. Dedi, gökkəti gətirdim. Sonra bir dəqiqə mən çıxdım, çörü söhbət elədi özləri, o 100 manatdan verdi, 3 dənə götürdü. Yəni 250 manatı verdi, 50 lirik qoydu. İkincisinə də 150 manat almışıq, ikinci yəni, mağazadan. 400 manat uçuşu pul oldu bir yerdə. 250, 150. Məzahir, deyirdim ki, Mirzəyev. Məzahir Mirzəyev. Deyirdim, satırsam bunu, deyirdi, satıram. Neçə versin, deyirdi, 100 manatı. Mən də ona deyirdim ki, həmin alana. 100 manat demir, hələsində 30 manatı mən sizə artıq hörmət edirəm. Götür qalsın sən də, mən də yarım saat pul götürüb, gəlib sənə götürəcəm. Əssalam. Mən gedirdim, sonra da buna verirdi, pulunu götürürdü, belə. Araşdırma zamanı məlum olmuşdur ki, Nuriyev Hüseyn Çalpapaqoğlu 21-12-2019-cu il tarixdə Qazax şəhər ərazisindəki dükanlardan birinə daxil olaraq mebel almaq adı ilə satıcı ilə maraqlanmağa başlamış. Arxasınca onun əlbir olduğu şəxs olan Mirzəyev Məzahir Nəsrəddin oğlu dükana daxil olmuş. Əlindəki qaşıqları görərək onun gümüş olub olmadığını soruşmuş. O da gümüş olduğunu bildirdikdə ala biləcəyini demiş və o 300 manat qarşılığında razılaşmışlar. Lakin pulunun olmadığını bildirdikdə gözləyə bilməyəcəyini dediyi üçün satıcı qadından onun yerinə 250 manat, çatışmayan 250 manat pulunu verməsini xahiş etmişdir. Satıcı qadın da ona inanaraq həmin 250 manat pulu vermiş. Bundan sonra Mirzəyev Məzahir Nəsrəddin oğlu dükandan pulu tapıb gətirmək adı ilə çıxıb getmiş. Lakin hər ikisi bir daha geri qayıtmamışdır. Belə olan halda hər iki şəxs qabaqçadan əlbir olaraq həmin satıcı qadının 250 manat məbləğində pulunu etibarından sui-istifadə etməklə dələduzluq yolu ilə ələ keçirmişlər. Bundan sonra isə həmin şəxslər dayanmamış, yenidən başqa bir Qazax şəhər ərazisində başqa bir dükana daxil olaraq yenidən eyni yolla başqa bir qadın satıcının 150 manat məbləğində pulunu yenidən etibarından sui-istifadə etmək yolu ilə, dələcilik yolu ilə ələ keçirmişlər.